Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Azərbaycan Kooperasiya Universitetinin Pedagoji Fakültəsinin dekanı Zakir Əliyev vəfat edib. Bu barədə Oxu24.com universitetdən məlumat verilib. Bildirilib ki, Əliyev 64 yaşında dünyasını dəyişib. Qeyd edək ki, Əliyev 1957-ci il fevralın 5-də Cəlilabad rayonu Gülməmmədli kəndində anadan olub. O, 2014-cü ildən isə Pedagoji Fakültənin dekanı vəzifəsində çalışırdı. Əməkdar artist Abbas Bağırovun Gəncədəki dəbdəbəli evi diqqət çəkib. Yeni Sabah az xəbər verir ki, Xəzər telekanalında yayımlanan evdəkilərə salam proqramı bu dəfə ifaçının evində qonaq olub. Belə ki, müğənni Aşıqlar Aşıq Əli və Samirə Əliyevanı da qonaq çağırıb. İfaçı evinin çox çəkilməsinə imkan verməyib.